Vətən müharibəsi şəhidləri Bərdədə də anılıb. Şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Bərdə Cümə məscidində vətən yolunda canını fəda edən oğullarımızın ruhuna dualar edilib, namaz qılınıb, Quran oxunub. Qul innəl məvtəlləzi təfirrunə minhu fə in... O şəhidlərimizin ki, qanı bizim torpağımıza qarışdı, onlar bizim vətənimizin ən əziz sevimli bir igidləridir, bizim vətənimizin qurur verici şəhidləridir. Biz o şəhidlərimizdən fəxr edirik. Biz dualarımızda, bu müharibə 44 günə dualarımızdan biz əl çəkmədik gecə gündüz. Məscidlərimizdə dua elədik, evlərimizdə dua elədik. O analar ki, oğulları müharibəyə göndərir, arxasınca su səpərdi. Oğul, get torpağımı azad elə. Elə bir vəhdət yarandı Azərbaycanda ki, ordu, xalq, iqtidar birləşərək bu müharibənin qələbəsini tezləşdirdilər. Bərdiyə həmən gavurlar böyük topra bombalar ataraq 28 nəfər dinç sakinimizi şəhid elədilər. Amma bizim əsgərlərimiz qocalarla, onunla, dinç sakin heç biri olmadı. Hansı hərbi paltar giyibsə, əsgərlərimiz onlarla qisas aldı, onlarla döyüşdülər. Bizim xalqımız ədalətli müharibədir, bizim müharibəmiz ədalətli müharibədir. Ədalətli və haqq olduğuna görə biz qalib olduq. Allah təala bu ədalətli, bu qalibini əbəd eləsin inşallah. Fərdi ibadətlərimizdən sonra şəhidlərimizin xatirəsini Quran ayələri ilə yad etdik və onların ruhuna Allah Taala'dan dualar etdik və ibadətlərimizdən sonra yaralı qazilərimizə Allah Taala'dan şəfa dilədik. Qalan ordumuza isə Allah Taala onları öz pənahında qorusun, müzəffər ordumuzu. Ona görə ki, onlar 45 gün ərzində, 44 gün ərzində bizə böyük qələbəni bəxş elədilər. 44 günlük vətən müharibəsində igid hərbçilərimizin göstərdikləri şücaət, qəhrəmanlıq və şəhadətləri sayəsində illərdir düşmən tapdağında qalan torpaqlarımız azad edildi. Vətən torpaqlarına adınızı qanınızla yazan şəhidlərimiz, siz müqəddəs zirvəni fəth etdiniz və əbədi olaraq o zirvəyə yüksəldiniz.